Axşamınız xeyir olsun. Mən Ziyadov Vafiq Tofiqoğlu, Abşeron rayonu Ceylanbatan Yeni qəsəbəsində yaşayıram. 2018-ci il Ali Məhkəmənin arxasında yerləşən Sərdarov Azərə aid olan Kort adlı obyektdə usta işləmişəm. 2018-ci il mən bundan zəhmət haqqımı bir qismini istədikdə bu işini qurtaracağından sonra sənin pulunu verəcəm. Hətta oğlu Ziyanın ölmüşünə belə and içdi ki, oğlumun ölmüşü işi bu qurtarar kimi sənin pulunu verəcəm. Mən də bir insan kimi valideyn də öz oğlunun ölmüşünə and içib, ona inandım. İşimi qurtardım, gəldim Sərdarov Azərdən pulumu tələb etdi işte. Cibindən pulu çıxardıb göstərdi, pulum var, vermirəm. Ged ürəyin hara istəyir, şikayət verə. O, Azərin iki dənə fəhləsi var orada. Şəmi və Məmmədov Mirzə adlı bir fəhləsi var idi. Onlar gəlib mənə yaxınlaşıb, müəllimin adamı da var, pulu da var. Verib özüm qurtaracaq. Ged ürəyin hara istəyir, şikayət verə. 102 qaynar xəttə şikayətimi bildirdim. Məni 37-ci polis bölməsinə dəvət elədilər ki, izahat yazım diye. Mən də getmək istəyərkən Sərdarov Azər adlı şəxs, Mayor Əhmədov Maksim, sahə müvəkkili, Xətai rayonu sahə müvəkkili və Əhmədov Maksimin köməkçisi Xəyal adlı şəxs. Üçüncü yolu keçənlər obyektə yaxınlaşdılar. Yaxınlaşdılar və Əhmədov Maksim dedi ki, işə səhər baxılacaq. Səhər mən yenə getdikdə ora məni içəri buraxmamaq şərti ilə özü girdi Sərdarov Azər adlı şəxsin kabinetində oturdular otağında. Nə danışdılar, necə danışdılar bilmirəm. Mənə işin hələ çəkəcəyini söylədi. Əhmədov Maksimin köməkçisi Xəyal adlı şəxs deyir, müəllimin deyir, yuxarıda adamı var. Zəng gəlsə yuxarıdan səni həbs eləyəcəyik. Şikayət eləmədiyim bütün polis orqanları qalmıyor. Mən 3 ildir, 3 ildir artıq ki, mən zəhmət haqqımı bu insandan ala bilmirəm. Mən hər ora getdikdə zəng edib 37-ci polis bölməsinin işçilərini ora döşür. 100 lirə şey, yəni alamıram. Mən buradan üzümü Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandanımız Cənab İlham Əliyevə və birinci vitsa prezidentimiz Mehriban xanım Əliyevaya və Daxili İşlər Nazirimiz Cənab Vilayət Eyvazova. Sizdən xahiş edirəm. Mənə bu insandan pulumu alıb verməkdə mənə bir köməkliyə edərdiniz.